Bakının mərkəzində binaların sökülməsinin yeni dalğası başlayıb. Bu dəfə sıra Mirzağa Əliyev və Dilarə Əliyeva küçələrindədir. Dilarə Əliyeva 195-197 ünvanının sakinləri qonşu binanı sökərkən onların mənzillərini qazla təmin edən boruların kəsilməsindən şikayətçidir. Sakinlər bununla bağlı Bakı Şəhər İcra Hakimiyyətinə müraciət etsələr də məsələnin müsbət həllinə nail ola bilməyiblər. Dünən saat 4-də binanın, bizim binanın sol tərəfini sökürlər. Bizim binaya aidiyyəti yoxdur. 197-ni sökürlər. Bu söküntü zamanı qaz turbası sındı. Dün bir gün gəldilər, qaz turbasını bərpa elədilər. Sağ tərəfi, buranın sol tərəfini bərpa elədilər, bizim binanın qazını bərpa eləmədilər. Mən zəng elədim Nəsim rayonunun qaz idarəsində. Dedilər ki, bizə Bakı Şəhər İcra Hakimiyyətinin nümayəndəsi Zülfəri İsmailov göstəriş verir ki, o binalara qaz çəkməyin. Mən də dedim, axı, niyə? Deyir, çünki biz oranı uçururuz. Əgər bura uçulursa, bizim binada 20 ailə yaşayır. Hələ birinə də nə müqavilə bağlanmayıb, nə evinə gəlib söhbət olunmayıb. Biz 20 nəfər ailə yaşayır burada. Hələ nə vaxt köçüləcəyi məlum deyilsə, bir-birə 20 bu mart ayında, bu vaxtı, bu soyuq ayda da camiatın qazını kəsərlər. Bir nəfər ailə köçmürsə buradan, nətər buranın ışığını, qazını kəsə bilərlər. Özdə qazı onlar kəsməyib, ha. Qaz ora söküləndə uçulmuşdu. Gəldilər bu tərəfin qazını bərpa elədilər bizimki. Deyir ki, icra hakimiyyətindən göstəriş verirlər. Kim? Zülfəli İsmailov göstəriş verir, körə qaz verir. Elə şey yox, Zülfəli İsmailov burada kimə müqavilə bağlayır? Adamlar var, xəstə adam var. 83 yaşında xəstə kişi var, bu xəstə qadındır. Dünəndən qaz gəlmir. Bu cəhərlətdə Deyir, daha xoğuz yoxdur. Deyir, uşağı nənə yoxdur? Kim izdirmək lazımdır, çizdirmək, görə pişirmək lazımdır. Yaşlı adamlar ayrılır. Soğudur mu? Bir abırçılıq necə ayrılıblar ki, bu arada aynı idi? Çünkü ya beş dəfə zəng eləmişəm. Deyir, Zülfiyəli zakaz eləyib ki, qazı kəsir. Başlaşma, Zülfiyəni öz ailəsini belə küçələrə töksən, Zülfiyəni dövdələr. Onun qadını qadındır, biz qadın deyilik. Bu evin sökülməsi haqqında heç bir qərar yoxdur. Onu bizə göstərməyiblər. Bildirin, mənim evimi sökürlər, mənim balalarımı qoyurlar bayırda. Yazdım onları, yazmadım. İndi də nə edirlər? Görürlər, çıxmırıq biz. O birlər gəlirlər, döyürlər onları, öldürürlər, çıxardırlar. Bəzilərində saxlayırlar başın altında. Amma biz, mən gedə bilmirəm, necə deyərlər, mənim buna imkanım yoxdur. Çıxın buradan başqa yerə gedin. 50 ildir professor işləyirəm. Bu evi sökmək üçün əmr yoxdur. Qərar yoxdur, zəbaları məhkəmədir. Sabah biz gedirik, bu da məhkəmə. Bu da bax, qol çəkəcəksən, hanım bura. Siz də qol çəkədən, ay, güzəl. Çökmürüm, kesmürüm. Bu da ben mahkemeye veriyorum. Bak, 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 bak. Bizim adlardı gitmeliyse. Bizim adlardı. Hamız mahkemeye gitmeli. Ama bu, gelip burada, biz buradayız. Ben defalarla bugün işe gitmişim, bu gelende, işe gidende fikir vermişim. Ay ki, burada gaz turbası, gece dediler ki, seher düzeldeceği. Burada neyse elediler, yandırdılar, gittiler. Dedi sabah geleceği. Sabah da seher seher geldiler, oranı bağladılar bu yana. Buranı çektik dediler. Burada da dalanları dağıntı.